Salam hörmətli izləyicilər. Bugünkü dərsimiz inşallah generativ orqanlar bölməsindən çiçək-çiçək qrupları tozlanma bölməsi üzrə olacaq. Demək, birinci sualda deyir, hansı variantda bitkilərin çiçək qrupu düzgün göstərilməyib. Burada D variantı uyğun gəlir. Niyə? Çünki D variantı səbət çiçək qrupu olmalıdır. Çünki mürəkkəb salxımdır. Bu da ki, D variantına uyğun gələcək birinci sual üçün. İkinci sualda şəkildə göstərilən hansı çiçək qrupudur? Görürük ki, bir nöqtədən çıxan nöqtələrdir və bunlar da ki, üzərində xırda çiçək qrupları mövcuddur. Bu, mürəkkəb çətir, yəni ki, qrupuna uyğun gələcək ikinci sual. Yəni, bunlar primitiv suallardır, amma ki, yenə də biz baxırıq ki, qeyd etdiyim kimi, sual çətinliyi və asanlıq dərəcəsindən asılı olmayaraq biz bütün suallara nəzər yetirəcəyik. Şəkildə göstərilən hansı çiçək qrupunun sxemidir? Belə sual olduqda çalışacağım maksimum sürətli keçin. Bu sadə çətirdir. Çiçəyin meyvə əmələ gətirən hissəsi necə adlanır? Lazım olduqda əlavə məlumat onu da deyim. Qeyd edəcəm. Bilirik ki, meyvə yumurtalıqdan əmələ gəlir. Yumurtalıqdan əmələ gəlir. Bu da ki, dördüncü sualda D variantına uyğun gəlir. Yəni ki, belə deyək, yumurtalıqların sayı çox olarsa, çoxlu meyvə əmələ gələcəkdir. Çiçəyin kasacıq və tacı birlikdə çiçəyin yanlığın təşkil etdiyinə görə çiçək yanlığı adlanır. 5-dəki burada D variantına uyğun gələcək. 6-cı suala keçid alaq. Bir mürəkkəb çətir çiçək qrupuna malik olan bitkilər. Mürəkkəb çətir çiçək qrupu demək hansılar idi? Yerkökü, şüyüd, raziana, cəfəri, baldırğan. Bu da ki, 6-da C variantına uyğun gəlir. Soğan, noru çiçəyi, alma və yaxud da pirmula deyirlər, alma, üzüm. Bunlar sadə çətir çiçək qrupuna daxildir. Səbət çiçək qrupuna malik olan bitkilər. Səbət bilirik ki, mürəkkəb çiçəklər fəsiləsi. Bu da ki, eşşək qanqalı, zəncirotu və günə baxan 7 B variantına uyğun gəlir. 8-ci sual. Sadə çətir və sadə salxım çiçək qruplarına malik olan bitkilər. Sadə çətir, şüyüd cəfəri, novruz çiçəyi, albalı, sadə salxım, inci çiçəyi və kələm. Və həmçində onu da qeyd edək ki, sadə salxım çiçək qrupu xat çiçəklər fəsiləsinə mənsub olan çiçək qrupu əsasən, yəni ki, xat çiçəklər və sadə salxım çiçək qrupuna mənsubdurlar əksəriyyəti, çiçək qrupları. 9, yəni ki, amma ki, zambaq kimilər isə müxtəlif çiçək qrupu, tək də ola bilir, mürəkkəb də ola bilir, amma inci çiçəyi burada sadə salxım çiçək qrupu əmələ gətirir. 9-cu, mürəkkəb sümbül və mürəkkəb çətir deyir. Mürəkkəb sümbül bilirik, əsasən çovdar, arpa, buğda olur. Yerkökü və cəfəri də ki, mürəkkəb çətirdir. Bunu artıq bayaqları qeyd etdik. Digər sualda Y variantına uyğun gəlir. Bunlar artıq sadə suallardır. Yəni ki, çalışacağım ki, maksimum dərəcədə əlavə məlumat verməyə çalışacağım. İki cinsli çiçəyə olmayan bitki. İki cinsli çiçək ümumiyyətlə nədir uşaqlar? Yəni ki, hər iki erkək və dişi fərdlər həm erkəkciyi, həm dişiciyi olan çiçəklər, yəni belə deyək. Erkəkciyi və dişiciyi bir çiçək üzərində olan çiçəklər iki cinsli çiçəklər adlanır. Bu da ki, demək, xiyar bitkisi bir cinsli çiçəklərə malikdir. Yəni, burada da 10 D variantına uyğun gələcək. İki cinsli yenə həmin suala oxşardır. Olmayan deyir. Qarğıdalı bilirik ki, erkək və dişi çiçəkləri, qarğıdalının erkək çiçəkləri süpürgə çiçək qrupunda, dişi çiçək qrupu isə qıça çiçək qrupunda yerləşmişdir. Stuncuq nədir? Bu da ki, dişiciyin orta hissəsi. Bilirik ki, dişicik özü 3 hissədən ibarətdir. Ağızcıq, stuncuq və yumurtalıqdan təşkil olunmuşdur. Stuncuq da ağızcıqla dişiciyi bir-birinə birləşən bir hissədir dişicikdə. Stuncuq dişicikdə orta hissəni təşkil edir. Tozcuq borusu nədir? Tozcuq dənəsinin cücərtisi. Bu, burada B variantı olacaq. Çünki o tozcuq borusu, tozcuq dənəsi düşür. Dişicinin ağzında cücərdiyi zaman tozcuq borusu
əmələ gətirir və bu spermlər üçün orada qeyd etdiyi iki qat paylanmaya doğru, yəni yürüyüş kisəsinə doğru yönəlir və orada yol açır, yəni ki, boru əmələ gətirir. 13-cü sual. Bilirəm ki, yəni sadəcə cavab demək istəmirəm, biraz da əlavə məlumat vermək istəyirəm ki, tək sual elə test toplusunun arxasında da cavablar mövcuddur. Əlavə məlumat olsun deyə. 14-də nədir? Deyir, yumurtalıq nədir? Dişiciyin aşağı hissəsi olacaq əlbəttə ki, bayaqlar bunu qeyd etdi. Həşəratla tozlanmır. Həşəratla tozlanma bitkilərdə ümumiyyətlə bilirik ki, çarpaz tozlanmanın külək, həşərat, bir də ki, süni yollanma, yəni ki, tozlanma üsulu mövcuddur. Bu da ki, çiçəkləri görkəmli olan bitkilərdən əsasən gedir, nektarlığı olan bitkilərdə, amma onu qeyd edək, xaşxaşın nektarlığı yoxdur. Amma bunda tozcuğa görə qonan həşəratların vasitəsilə, yəni ki, tozcuqla qidalanan həşəratlar ki var, bu xaşxaşın çiçəklərində nektarlıq olmur. Tozcuğu qidalanan həşəratlar özləri onun çarpaz tozlanmasına, yəni ki, gətirib çıxardır. Həşəratla tozlanır amma xaşxaş. Onu xüsusi qeyd edirəm, amma cavab bu deyil. Həşəratla tozlanmır. A variantı qarğıdalı olacaqdır. Bunlar küləklə çarpaz tozlanırlar. Sonra digərlərinin, yəni ki, ətirli tütündür, günə baxan da astradır. Bunlar çiçək qrupları hətta mövcuddur və bu çiçək qruplarında görkəmli çiçək qrupları, yəni dişi ləçəkləri mövcuddur və bunlar həşəratları cəzb etmək üçün uyğunlaşmışlar. 16. Küləklə tozlanmır. Noxud burada öz-özünə tozlanan bitkidir. Yəni ki, bu da tozlanmanın bir növüdür. 16B variantına uyğun gələcək. 17. Qarğıdalının dişi çiçəklərinin çiçək qrupu. Qeyd etdiyi qarğıdalıda dişi çiçək qrupları qıça olur. Bu da D variantına uyğun gəlir ki, qıçadakı bildiyi əsas ox qalınlaşmış və ətləşmiş oxa malikdir və üzərində çiçəklər saplaqsız yerləşir qıçada. 18-ci sual. 18-ci sualda nə deyir? Qarğıdalının erkək çiçəklərinin çiçək qrupu süpürgə çiçək qrupuydu. Bunu da qeyd etmişdi. Günə baxın, bitkisinin səbətində 400 meyvə varsa, onun bir çiçəyində. Burada uşaqlar söz oyunu oynayıblar. Bir çiçək deyirlər. Şagirdin isə fikri 400 meyvədə qalır. 400 meyvənin əmələ gəlməsi üçün mənə neçə çiçək lazımdır və yaxud da sperm lazımdır. Bunda fikri qalır, amma bir çiçəyə fikir vermir. Burada cavab bir çiçəyin mayalanmasında iki sperm iştirak edir. Cavab B variantı olur. Çünki iki qat mayalanmada bilirdik ki, bir generativ demək, nüvənin bölünməsi nəticəsində, mitoz bölünməsi nəticəsində iki sperm əmələ gəlirdi. Bir çiçək dediyinə görə 2 olur. Yəni buradakı 400 sadəcə qeyd etdiyim kimi söz oyunudur. Bitkilərdən hansı həşəratla tozlanmır? Burada çovdardır. 20 A variantına uyğun gəlir. 21. Hansı sırada salxım çiçək qrupuna malik bitkilər göstərilmişdir? Buradakı salxım çiçək qrupu, vəcərək, quduzotu, inci çiçəyi. Üç yarpaq yonca başçıqdır. Kələm sadə salxımdır. Yabanaqda ama üç yarpaq yonca burada digər. Bağa yarpağı sadə sümbül. Sonra pişik quyruğu başçıq olacaq. Sonra qıça olacaq. Sonra çəmən göy çiçəyi səbətdir. Ona görə də bunlar olmadı. Cavab A variantı qalır. 21-ci sual. 22. Eyni çiçək qrupu olan bitkilər. Eyni çiçək qrupu olan arpa, qarğıdalı hər ikisi süpürgə çiçək qruplarına malikdirlər. Yəni ki, eyni çiçək qrupu olan bitkilərdir bunlar. Qarğıdalı həm süpürgə, həm qıça ola bilir, amma buğda mürəkkəb sümbüldür. Burada da həmçinin eyni qayda. Arpa vələmir getdi. Amma arpa bilir ki, süpürgədir. Qarğıdalıda da süpürgə çiçək qrupu mövcuddur. Ona görə cavab B variantı eləyir 22-də. 23. Sadə çiçək yanlığına malik çiçəkdə aşağıdakılardan hansı olmur?
23'te demek saadet seçkanlığına malik olanlarda ləçəkləri yarpaqcıqlar əvəz edir. Kasa yarpaqları da olmur. Məsələn, lalədir, ondan sonra xaşxaşdır, zambaqdır. Bunlar saadət səkanlığına malikdirlər və ləçəkləri yarpaqcıqlar əvəz etmişdir. Yəni ki, biz orada ləçək kimi görsənən əslində yarpaqcıqlardır. Qalan hər bir şey mövcuddur. 24, burada 23 D variantı etdi. 24-cü sualda da bir aşağıda göstərilən bitkilərin hansının səkanlığı sadədir? May çiçəyi demək saadət səkanlığına malikdir. Amma digərləri, yəni ki, kiləpəllilərdə əsasən iki qat səkanlığı olur. Ona görə B, C, D, E variantları burada sıradan çıxır. May çiçəyi bilirik ki, zambaq çiçəklər fəsiləsinə mənsubdur. Burada da ki, yəni kasa yarpaqları olmayacaqdır. Ona görə 24 A variantına uyğun gəlir. 25. Deyir ki, qeyd edilənlərdən hansı iki evli bitkilərə aid deyil? İki evli bitkilərə aid deyil. Söyüd bilirik ki, erkək və dişi fərdləri tamamilə qovaqda da həmçinin eynidir. Cizitkəndə bir bitki üzərində olsa fərqli-fərqlidir. Burada albalı B variantına uyğun gəlir. Yəni ki, iki evli bitkilərə aid deyil, bir evli bitkidir. Çünki erkək və dişi çiçəklər, ümumiyyətlə çiçəkləri iki cinsli olduğuna görədir albalının. İki cinsli çiçəkləri olan bitkilər də ki, iki evli heç vaxt ola bilmir. Amma bir cinsli çiçəklər həm bir evli, həm də iki evli ola bilir. Məsəl üçün, deyək ki, söyüd demək iki evlidir və yaxud da xiyar bitkisi və yaxud da qarğıdalı bitkisi baxdığımızda onların çiçəkləri bir cinsli olmağına baxmayaraq bir evli bitkilərdir. Çünki erkək və dişi çiçəklər bir bitki üzərində yerləşir. 26-cı suala baxaq. Bir cinsli iki evli bitki. Buradakı bir cinsli iki evli indi qeyd etdik. 26 Y variantına uyğun gələcək, yəni söyüddür. Öz-özünə tozlanan bitkini göstərin. Burada buğda. Öz-özünə tozlanma gedir. C variantına uyğun gəlir. 28. Sarğı nə deyir? Sarğı səbət çiçək qrupunda olur. Bu da ki, o səbət çiçək qrupunun yanından yaşıl yarpaqlar əhatə edir. Həmin yaşıl yarpaqlar sarğı adlanır. 28 C variantına uyğun gəlir. Göstərilən çiçək qruplarının hansında sarğı vardır? İndi qeyd etdik, səbət çiçək qrupunda olur. 29-dakı Y variantına uyğun gəlir. 30-cu sual. Buğda bitkisində öz-özünə tozlanma nə zaman baş verir? Buğdada hələ açılmamış çiçəklərdə gedir bu uşaqlar. Y variantına uyğun gəlir. Açılmamış qönçədə çiçəkdə gedir. 30-cu sual. Yəni bu qaydadır, artıq bunu əzbərləmək lazımdır. Hansı sırada yalnız öz-özünə tozlanan bitkilər göstərilmişdir? Öz-özünə tozlanan bitkilər D variantı, buğda, noxud, çəltik bitkiləri öz-özünə tozlanma gedən bitkilərdir. Öz-özünə tozlanan bitkilərdir. Sonra digərlərində, yəni ki, həm həşərat, həm də ki, küləşlə tozlananlar var. Ona görə də olmayacaqdır. Cavab 31-də D variantı olur. 32-ci suala baxaq. 32-ci sualda yenə küləklə tozlananları bu səfər istəyir. Küləklə tozlanan da ki, buğda bilirik öz-özünədir. Buğda, noxud getdi. Çovdar qarğıdalı, qovaq palıd ki, burada 32 C variantına uyğun gəlir. 32-ci sual C variantıdır. 33. Öz-özünə tozlanan bitkilərdə aşağıda göstərilən əlamətlərdən hansı vardır? Dişicik erkəkdən tez yetişir. Xeyr. Öz-özünə tozlanan bitkilərin əsas xüsusiyyəti erkəkcik və dişicik eyni vaxtda yetişmələridir. Ki, bu öz-özünə tozlanan bitki olsun. Sonra həmçinin də ki, onlar eyni hündürlükdə və ya bir balaca erkəkcik dişicikdən hündür ola bilər. Yəni ki, bu da onların xüsusiyyətidir. 34-cü sual. Qeyd olunan bitkilərdən hansı saadət səkanlığına malikdir? Saadət səkanlığına malik olanda bilirik ki, bunlar saadət səkanlığı bir ləpəllərdə zambaqlar, yəni ki, bizim keçdiyimiz dərsliklərdə zambaqlar fəsiləsində olur.
Çünkü qeyri-tam seçlər də mövcuddur bir ləpəllərdə. Onun üçün də zambaqlar, zambaq, nərgiz gülü və inci çiçəyi burada 34D variantına uyğun gələcək. Alma da 2 qatdır. Yenə alma var burada 2 qatdır. Y variantında da alma var 2 qatdır. Xiyar 2 qat çiçəklənliyidir. Ona görə cavab burada D variantı qalacaqdır 34-cü sualda. 35-ci suala baxaq. 35-ci sualda nə deyir? Albalının çiçək qrupu, albalı bilirik sadə çətir çiçək qrupudur. Bu da Y variantında öz əksini tapmışdır. Yəni ki, bunlar qalxan çiçək qrupudur. Sadə sümbül, ondan sonra sadə salxım və qıça çiçək qrupları aiddir bu A, B, C, D-yə. Y variantı isə burada doğru variantdır. 35 idi, 36-ya keçid aldıq. İki cinsli çiçəyi olmayan bitkini göstərin. Elə bayaqları bunu qeyd etdik. Bir evli, bir cinsli çiçəklərə malikdir xiyar. Bu da ki, C variantına uyğun gəlir. 37-ci sual. Xiyar və qarğıdalının bir evli bitki adlandırılmasının səbəbi nədir? Bunu qeyd etmişdik. Bir evli bitki adlandırılmasına səbəb nədir? Çünki baxmayaraq ki, bunların çiçəkləri bir cinslidir. Amma ki, bir evli hesab edilir. Çünki dişi və erkək çiçəklər eyni bitkidə yerləşmişdir. Bu da ki, 37-də C variantına uyğun gəlir. 38-ci sual. 38-ci sualda adətən çiçəklərində öz-özünə tozlanma olmayan bitkini göstərindir. Öz-özünə tozlanma olmayan mütləq şəkildə burada C variantı olacaq. Çünki çiçəkləri bir cinslidir. Sonra 39. Oturaq çiçəkləri olan, yəni saplaqsız olan, saplaqsız olanlar da ki, bahçıq, bir də ki, bilirik ki, sümbüllərdə sümbüldür, bahçıqdır, qıçadır. Bunlarda çiçəklər saplağı olmur. Bu da ki, bağa yarpağı sadə sümbül, qarğıdalı da ki, qıça çiçək qruplarına malik olan çiçəkləri vardır ki, bu da B variantına uyğun gəlir 40-cı, 39-cu sualda. 40-cı suala baxaq. 40-da demək bir dişicik ağızlığı, 2 sütuncuq, 3 demək tozluqdur. 3-ə bax, 3 tozluqdur. 4 erkəkcik sapı, 5 yarpaqcıq olacaq. Niyə? Çünki baxıram görürəm ki, bunun kasa yarpaqları yoxdur. Ona görə 5-ə yarpaqcıq deyərəm. Sonra 6 burada çiçək yatağı əmələ gətirəcək. 7 çiçək saplağıdır. 8 də ki yumurtalıq olur. Yumurtalıq. Sonra buradan bizdə çiçək yanlığının növünü də istəyir. Çiçək yanlığının növünü də istəyir. Bu da ki kasa yarpaqları olmadığına görə dedi ki sadə çiçək yanlığına malikdir. Bu da ki 40-da dişici yazı, sütuncuq, tozluq, erkəkcik sapı, yarpaqcı, çiçək yatağı, çiçək yatağı. A variantına uyğun gəlir elə. 40-da A variantına uyğun gəlir. 41. 41-də bizə nə deyir? Saplaqsız çiçəklər olan çiçək qrupları hansılardır? Bunu biz bayaqları qeyd etdik. Səbət, sadə sümbül, bir də ki, ətli sümbül, yəni qıça çiçək qrupu olacaqdır ki, bu da D variantıdır burada. Digərlərində isə yəni ən azı biri mövcuddur yəni. Ona görə 41 D variantıdır. 42-ci suala baxaq. 42-ci sualda da ki, saplaqlı çiçək qrupları, yəni bunun əksini istəyir. Salxım, sadə çətir, qalxan mürəkkəb çətir, A variantı. Yəni ki, digərlərində ətli sümbüldü, sonra ətli sümbül yenə getdi, səbət burada yenə var, ətli sümbül yenə var. Cavab burada qalacaqdır A variantı. Yəni hər variantda biri gördük ki, uyğun gəlmədi. 43-cü sualda nə deyir? 43-də deyir ki, qıça çiçək qrupu bahçıqdan nə ilə fərqlənir? Demək, qıça çiçək qrupu bahçıqdan onunla fərqlənir ki,
biri D20 deyil. Məsələn, qıta uzun soğudur, bilirik ki, silindirik formadadır. Amma başçıq isə D20-dir, yoncada olduğu kimi. Buradakı qıta, çək, o ətəklidir, hər ikisinin ətəklidir. C variantı daha uyğun gəlir bura uşaqlar. Qıta üzərində saplaqsız çəliyə yerləşən qalın, silindirik ətli ox, başçıq isə üzərində saplaqsız çəliyə yerləşən D20 ətli oğa malikdir. Buradakı 43-də C variantına uyğun gəlir. 44-cü suala keçid alaq. 44-cü sualda nədir? Deyir, bağ yarpağının çiçək qrupunun sxematik təsviri. Bağ yarpağı bilirik ki, sadə sümbüldür. Sadə sümbüldəki burada B variantına uyğun gələcək. B variantı sadə sümbüldür. Digərləri də ki, misalçın, sadə çətir, qalxan, bu da ki, sadə salxım çiçək qrupu olar 44-cü sualda. 45 inci çiçəyi sadə salxımdır. O da ki, A variantına uyğun gələcəkdir burada. 46-cı suala keçid alaq. 46-cı sualda nə deyir? Deyir ki, Novruz çiçəyin çiçək qrupu, demək, Novruz çiçəyi və bir mula adı ilə bayaqları biz qeyd etdik. Sadə salxım çiçək almadır, soğandır, Novruz çiçəyidir ki, bunlar sadə salxım, sadə çətir çiçək qrupunda toplanmışdır. Bu da ki, Y variantına uyğun gəlir. 47. Əgər eyni bir bitki üzərində iki tip çiçək qrupu inkişaf edirsə, deməli bu bitki iki tip çiçək qrupu inkişaf edirsə, bir evli bitki olacaqdır. Bir evli bitki olacaqdır. Məsələn, qarğıdalıda olduğu kimi. Bu da ki, 47 B variantına uyğun gəlir. 48-ci suala baxaq. 'Nə deyir burada? Eyni bir bitki üzərində bir cinsli çiçəklərə malik bir tip çiçək qrupu inkişaf edirsə, deməli bu bitki eyni bir bitki üzərində bir cinsli çiçəklərə malik bir tip çiçək qrupu inkişaf edirsə, deməli bu iki evli olacaq. Niyə? Cavab burada 48-də D variantına uyğun gəlir. Səbəb? Çünki bir cinsli çiçəklər bir növ çiçək qrupudursa, bunlar artıq belə deyək, bir çiçək qrupudur və ona görə də ayrı-ayrı bitkilərdə demək müxtəlif çiçəklər inkişaf etmişdir. Yəni ki, erkək çiçək başqa bitkiyə düşəcəkdir, dişi çiçək deyək. Yəni ki, bu 47-ci sualın əksidir. Bu da ki, D variantına uyğun gəlir. 49-cu sual. Burada nədir? Deyir, tozcuq borusu nədən inkişaf edir? Tozcuq dənəsindən. Bu bayaqları qeyd etdi. Tozcuq borusu tozcuq dənəsindən inkişaf edir və dişicin üzərində, yəni bunu cavab burada tozcuq dənəsi edəcək. İnkişaf etdiyin, nəydən inkişaf etdiyini soruşursa. 50-ci sual, havanın yağışlı keçməsi hansı bitkilərin çiçəklərinin tozlanmasına mani ola bilməz? Havanın yağışlı keçməsi çarpaz tozlanmadan başqa, yəni ki, öz-özünə tozlanan bitkilərdə heç bir maneçilik törətməyəcək. Bu da ki, 50-ci sualda D variantına uyğun gəlir. Yəni ki, burada D variantına uyğun gəlir. Burada yazının altına düşdü. D variantına uyğun gəlir. Çünki buğda, noxud, vələmir, arpa bunlar öz-özünə tozlanan bitkilərdir. Sonra 51. 51-də havanın yağışlı keçməsi hansı bitkilərin çiçəklərinin tozlanmasına mani ola bilməz? Yenə həmin sualdır. Burada da ki, A variantına uyğun gəlirdi. Acı paxla, çəltik, lobya, noxud. Yəni ki, bunlar öz-özünə tozlandığına görə olmayacaqdır. 52. 52-də nədir? Deyir, mürəkkəb sümbül çiçək qrupunu əmələ gətirən bitkilər. Mürəkkəb sümbül deyirsə, bura buğda, arpa, çovdar kimi buğda, arpa, çovdar, üzüm mürəkkəb salxımdır. Bu da ki, B variantına uyğun gəlir elə. Burada buğda, arpa, çovdar B variantındadır. Yer kökü bilirik ki, mürəkkəb çətir. Soğan sadə salxım. Yer kökü sadə çətir.
Qarağatdakı sadə çətirə aiddir. İnci çiçək də sadə salxıma. Bu da ki, B variantına uyğun gəlir 52-ci sual. 53. 53-də səbət çiçək qrupa malik və yaxud da qrupa əmələ gətirən bitkilər. Bunlar mürəkkəb çiçəklər fəsiləsi. Elə B variantında öz əksini tapmışdır. Astra, günə baxan, zəncir otu. 53-cü sual B variantına uyğun gəlir. 54-də süpürgə çiçək qrupuna əmələ gətirən bitkilər hansılardır deyir. Süpürgə çiçək qrupu, demək, çəltik, vələmir, darı. Bir də ki, qarğıdanlı erkək çiçəkləri olur. Burada kələm, sadə salxım, şüyüd, mürəkkəb, sadə salxım, bəli, şüyüd, mürəkkəb çətir, soğan sadə çətir, üzüm mürəkkəb salxım, süpürgə çiçək qrupu deyir. Cavab Y variantında elə görür. Çəltik, darı, vələmir, bayaqları qeyd etdiyi adların. Örtülü toxumlu bitkilərin çiçəyi öz-özünə tozlanırsa, bu bitkini adlandırmaq olar. Bir evli, iki cinsli, bir evli, iki cinsli 55C variantına uyğun gələcək. Çünki öz-özünə tozlanırsa, iki cinsli olmalıdır mütləq şəkildə. Çünki öz-özünə tozlanan bitkilərin əsas xüsusiyyəti çiçəkləri iki cinsli olmalıdır. Və həmçinin də bir evli bitkilər olacaqdır. Çünki iki cinsli biz qeyd etdik ki, yalnız və yalnız bir evli olur. 56. 56-da nə deyir? Deyir, nəyə görə qarğıdalıda öz-özünə tozlanma getmir? Çünki bunun erkək və dişi çiçəkləri ayrıdır. Müxtəlif çiçəklərdə yerləşir. Bu da ki, B variantına uyğun gəlir 56-da. 57. X hansı bitki ola bilər deyir. Çiçəkləri tamdır, çiçəkləri bir cinslidir, iki evli bitki deyil. Alma bir evli, qarğıdalı bir evli, iki evli bitkidir, yanlış yazıb. Çiçəkləri tamdır, çiçəkləri bir cinslidir. Alma iki cinslidir, qarğıdalı bir cinslidir. 57 elə. D variantına uyğun gəlir. Mən elə bildim, iki evli bitki plus qoyub. Ona görə qarğıdalı minus qoydum. Amma burada qarğıdalı, biz bilirik ki, bir evli, bir cinsli çiçəklərə malik olan bitkidir. O da ki, D variantına uyğun gəlir 57-də. 58. 58-də nədir? Deyir, erkək çiçəklərdə aşağıda göstərəndə hansı əmələ gəlmir? Erkək çiçəklərdə aşağıda göstərəndə hansı əmələ gəlmir? Tozcuq borusu əmələ gəlməyəcək 58, çünki bu dişiciyin üzərində əmələ gəlir. 58 B variantına uyğun gəlir. 59. 59 sadə çətir və sadə salxım çiçək qruplarına aid olan bitkilər hansı sırada verilmişdir? Sadə çətir və sadə salxım. Sadə çətir və sadə salxım. Noruz çiçəyi, albalı, İnci çiçəyi və üskü otu. Deyilə cavab C variantı edəcəkdir. Üskü otu xat çiçəklərdir, sadə salxımdır. Bu da ki, C variantında öz əksini tapmışdır. Yəni ki, burada. 60. 60-a baxaq. Mürəkkəb sümbül və mürəkkəb salxım çiçək qruplarına aid olan bitkilər hansı sırada verilmişdir? Mürəkkəb sümbül və mürəkkəb salxım. Mürəkkəb sümbül və mürəkkəb salxım. İtburnuz təkdir. Üzüm mürəkkəb salxım D sümbülün yerinə verib. Bağ yarpağı sadədir. Çəltik bənövşə getdi burada. Çovdar arpa mürəkkəb sümbül. Üzüm yasəmən mürəkkəb salxım. Cavab Y variantı edir 60-da. 61. Uzanmış əsas çiçək oxunun üzərində. Uzanmış əsas çiçək oxunun üzərində çiçəklər saplaqlarla növbəli düzülmüşdür. Növbəli düzülmüşsə, bu sadə salxım çiçək qrupuna uyğun gəlir. Sadə salxım, yəni salxım çiçək qrupunda inci çiçəyində ola bilər. A variantına uyğun gələcək 61-də. 61 A edəcək. 62. 62-də çiçəkli bitkinin dişiciyində hansı hissələr mütləq olmalıdır. Erkəklik və dişicik. Bitkinin dişiciyindədir. Dişici, ağızcı və yumurtalıq. Çünki
Dişiciyin əsas hissələri ağızlıq və yumurtalıqdır. Məhli bizim çiçəyin əsas hissələri erkək tipi dişicikdir. Ağızlıq və yumurtalıq. Ağızlıq və yumurtalıq hansı cavabdadır? Dişici ağız və yumurtalıq Y variantına uyğun gəlir. 63. 63-cü sualda dişiciyində çovdar çiçəyi göstərilən bu çovdar çiçəyində göstərilən, yəni ki, çovdar çiçəyinin dişiciyində göstərilən hissələrdən hansı yoxdur demək istəyir. 63-cü sualda bu balaca ki olub. Demək, çovdarın demək, dişiciyində sütuncuq olmur uşaqlar. Sütuncuq olmur. 63 A variantına uyğun gəlir. Bu kitablarda, yəni ki, qeyd olunub. Səhv etmirəmsə, sinif kitablarında da mövcuddur. Güvən Nəşriyyatın kitabında da səhv etmirəmsə, mövcuddur. 64-də nə deyir? Deyir ki, verilmiş xüsusiyyətlərdən hansıları küləklə tozlanan bitkilərin çiçəkləri üçün səciyyəvidir? Verilmiş xüsusiyyətlərdən hansılar küləklə tozlanan bitkilər üçün səciyyəvidir? Burada iri çiçəklər, xeyr, bu həşəratla tozlanan. Uzun erkəti. Küləklə tozlananlarda tozluq bol olur, çiçəklər görkəmsiz olur adətən. Bu da ki, uzun erkəkçi saplağı olur, görkəmsiz çiçəklər 2-3, parlaq rəng həşəratladı, xoş ətir həşəratladı, xırda və quru tozluqlar. Ki, bu da Y variantına uyğun gəlir, 2-3-6. 65-ə baxaq. Bir balaca sürətləndirək. Vaxtı çox getməsin. Səbət, salxım və mürəkkəb sümbül çiçək qrupları olan sıra aşağıdakılardan hansıdır? Səbət, salxım. Baxaq variantlara. Çoban yastığı səbətdir. Vəzərək sadə çətir. Getdi. Vəzərək. Vəzərək doğrudur. Salxım deyir. Salxım deyir. Vəzərək xaç çəkilərə aiddir. Düzdür. Günə baxan burada mürəkkəb sümbül yox. Səbət çək qrupudur. Quşəb bəy, sadə salxım getdi. Kələm demək, sadə salxım getdi. Qarğıdalı qıça və ya süpürgə getdi. Günə baxan, belə burada Y qalacaq. Günə baxan çovdardakı mürəkkəb sümbül oldu. Da cavab Y variantıdır. 66 oxşar tipli sualdır. Burada salxım, sadə sümbül bağa yarpağı və səhləbdədir. Səhləb olmadığına görə bağa yarpağı A-dan C-də var. A-dakı mürəkkəb ki, səbət olduğuna görə olmayacaq. Cavab C variantı qalacaq. Kələm, salxım, bağa yarpağı, sadə sümbül, günə baxan səbət. Ki, cavab C variantı edəcəkdir. 67. Nə üçün iki evli bitkilərdə öz-özünə tozlanma baş vermir? Niyə baş vermir? Çünki erkək və dişi cildə müxtəlif bitkilərdə əmələ gəldiyi üçün. Bu da ki, C variantında öz əksini tapmışdır. 68-ci suala baxaq. 68. Söyüd ağacının bütün çiçəkləri yaşıl rəngdədirsə, onda bu ağac üzərində nə ola bilməz? Demək, bildiyimiz kimi, söyüdün ağacın bütün çiçəklər, yaşıl çiçəklər dişilərdir, sarı çiçəklər də mövcuddur ki, sarı çiçəklər isə erkək çiçək qruplarıdır, erkək çiçəklərdir. Onun üçün də burada erkəklik ola bilməyəcək 68 D variantına uyğun gəlir. 69-cu suala baxsaq, söyüd ağacının bütün çiçəkləri sarımtıl rəngdədirsə, onda bu ağac üzərində ola bilməz. Dişicik 69-dakı A variantına uyğun gələcək. 70-ci suala baxaq. 70-də deyir, həşəratla tozlanan bitkinin çiçəyində nektar və qoxu olmazsa, həşəratla tozlanan bitkinin çiçəyində nektar və qoxu olmazsa, onda hansı uyğunlaşmanın yaranması daha məqsədə uyğundur? Çünki artıq bu həşəratla tozlana bilməyəcək. Bol tozcuğun olması vacibdir ki, bu küləklə tozlana bilsin. Bu da ki, D variantına uyğun gəlir. 71-ci sualda nə deyir? Sxeminə əsasən bitkilərin əksəriyyətinin çiçəklərində tozlanma ilə əlaqədar olaraq bu öz-özünə tozlanmadır. Çünki görür ki, hələ çiçək açılmayıb və tozlanma baş verir. Bu da ki,
Həm erkəcə, həm dişicik olur. Bəli, olmalıdır. Elə çiçəyin üzərində də görürük. Sonra bol nektar və tozluğun olması vacib deyil. Çünki öz-özünə tozlanmadır. Sonra yalnız erkəcik və dişicik və ya dişicik olur. Üç də yanlışdır. Çünki hər ikisi mövcud olmalıdır ki, öz-özünə tozlanma baş versin. Erkəcik və dişicik eyni vaxtda yetişməlidir. Bu doğrudur. 1-4. Erkəcik və dişicik aşağı, erkəciklər dişicikdən aşağıda yerləşə bilməz, çünki tozlanma getməz. Dişicik erkəcikdən aşağıda yerləşə bilər. Bu da ki 1, 4, 6 olacaqdır 71-ci sualda. 72-yə də baxaq. 72-də uyğunluq testidir. Külək vasitəsilə, cücülər vasitəsilə və öz-özünə tozlanma deyir. Demək, Astra. Bilirik ki, bu həşəratla tozlanma gedir Astrada. Yəni ki, Astra gedəcək, yəni 2-yə, 2A. Sonra noxud öz-özünədir, 3-ə gedəcək. Sonra çovdar. Çovdar külək vasitəsilə olduğuna görə gedəcək 1-1-ə gedəcək. Sonra Ətirli tütün yenə də bu həşəratla olacaq. Bu gedəcək D-yə. C-2-yə. D gedəcək 2-yə. Sonra arpa da ki öz-özünə tozlanmadı belə. Demək oldu 1C, 2A, D, 3, B, uyğunluğu gəldi. 1C, 2A, D, 3, B, uyğunluğu gəlir 72-ci sualda. Bunlar çiçək qrupları da ki, yəni uyğunlaşmanı artıq bizə göstərir də. Sxemləri göstərmiş çiçək qruplarından soldan sağa ardıcıllığına uyğun olaraq bitkilərin müvafiq ardıcıllığını müəyyən edin. Burada əsas məsələ nədir? Yəni ki, hansı soldan sağa doğru bizdə burada hansı çiçək qrupu verilibsə, həmin çiçək qruplarına uyğun çiçəkləri, verilən aşağıda verilən bitkiləri çiçəklərinə uyğun düzəcək. Baxıram, görürəm ki, birinci sadə çətirdir. Sadə çətirə də ki, biz bilirik ki, soğandır, almadır, ondan sonra nərgiz gülü falan, yəni ki, bunlar aiddir. Albalı da bura daxildir. Ona görə birinci 3-ə uyğun gəlir. Sonra ikinci sadə salxım, sadə sümbül, üzr istəyirəm, sadə sümbüldür. Çünki çiçəkləri saplaqsız və əsas oxun üzərində düzülmüşlər. Bu da bağa yarpağı olacaq. 3-4. Sonra bu sadə salxımdır. Üçüncü. Sadə salxıma da uyğun gəlir. Burada 3-2-2-3 xətçəklər. Sonra başçıqdır. Yonca uyğun gələcək. 2. Qalxandırsa, qalxanda da ki, bilirik ki, armud, bir də ki, yemişan bitkiləridir. 3, 4, 5, 2, 1 ardıcıllığı burada mövcud olacaqdır. 73-cü sualda. Belə, izlədiyiniz üçün təşəkkür edirəm. İnşallah tez bir zamanda digər mövzunu da ki, çəkib yerləşdirməyə çalışacağam. Allaha əmanət olun inşallah.